Noyabr ayında Azərbaycanla Ermənistan arasında böyük hərbi münaqişə başlayacaq. Hazırda hər iki tərəf hazırlıq işləri görür. Bu barədə erməni siyasətçi Armen Baqdasaryan öz fikirlərini bildirib. Sərhəddə ara sıra baş verən atışmalar da bunun göstəricisidir. Hadisələrin gedişatı məhz buna dəlalət edir. Bizi yeni müharibə gözləyir. Azərbaycanın səbri tükənib və əsas məsələ diplomatik masada həllini tapmasa, gələn ay yeni müharibəyə başlaya bilər. Aydındır ki, Avropalıların öz maraqları var. Ona görə də biz onlara arxalana bilmərik. Buna ümid belə edə bilmərik. Çünki Qərbin Azərbaycanın qarşısına qoya biləcək heç bir mexanizmi yoxdur. Rusiya da bizi dəstəkləməyəcək. Kreml daha ağrılı cavab verəcək. Çünki bilir ki, Amerika Birləşmiş Ştatları bizim regionda yalnız öz maraqlarına uyğun fəaliyyət göstərir. Bu ölkənin marağı isə yalnız birdir. Rusiyanı regiondan sıxışdırıb çıxarmaq üçün əlindən gələni etmək deyə erməni ekspert vurğulayıb.